Bu imtahanda iştirak etmək üçün ərizə vermiş abituriyentlər mayın 13-dən etibarən Dövlət İmtahan Mərkəzinin internet saytına daxil olaraq imtahana buraxılış vərəqəsini çap edirlər. Buraxılış vərəqəsi ilə yanaşı onlara yaddaş kitabçası da təqdim olunur. Burada abituriyentlərin imtahan prosesi ilə bağlı vacib tövsiyələr, onların əməl etməli olduqları qaydalar və digər zəruri məlumatlar çatdırılır. Söhbət bazar günü 35422 abituriyentin 2-ci və 3-cü ixtisas qrupları üzrə verəcəyi imtahandan gedir. İmtahan bütün binalar da eyni vaxtda saat 11-də başlayacaq. İmtahan binasına giriş zamanı üzərində mobil telefon, konspekt və digər yardımçı vasitələr aşkar olunan abituriyentlər barədə akt tərtib olunacaq və imtahan binasına buraxılmayacaqlar.